ma eşkin ma. Sağ ol, bəli, elə bana məktəbi budur ma. Eşkin ma, hangisi belə götürsək, yəni bir il. Ben bu onu, çünkü arada bir 3 ay 4 ay boşluqlar oldu. Yani Allah şahmanı versin. Yani 3 ay 4 ay boşluq deyəndə o deyil ki, yani dərsi buradı. Xeyr, bir bağca əməliyyat zat keçirdi. Ona görə yani bir 3 ay 4 ay arada çok güzel, eşkin bağlı. Sağ ol. Elvan mətəbi budur. Yani biz həmişə çalışmışıq ki, tələbiyyə musiqi tərbiyəsi nədir, onu öyrədək, marifləndirək. Yəni, o həyat tərbiyəsi o ailədədir. O, mən üstümə düşən musiqinin arxasında oturdum, sağ bunun tərbiyəsi nədir, onu öyrətməkdir. Eşkin baba, sağ ol. Çox gözəl. Allah canına sağlıq versin. Yəni, gördüyümüz işlər hamısı göz qabağındadır. Bütün Azərbaycanımızı salamlayaq. Qabaqdan əziz bayramımız gəlir. Bütün xalqımın, bütün müsəlman dünyasının Noruz bayramını bizlər Elbala Məktəbi adından təbrik edirik. Eldəniz müəllim yaşayış yeri Gəncə şəhəri, iş yerimizdən Yozlar Mədəniyyət Sarayının qapısı xalqımın balalarının üzrünə çıxdı. Biz həmişə hazırıq, qəbul eləyək. Nə biliriksə, eşkin bala gül bala paylaşaq, keçdim mən. Dur, qoy, sənə də bir qeyd edeyim. Sən də bizim gözəl tələbələrimizdənsən. Allah sağlıqdan sağlıq versin. Şamkir elindən gəlsən. Eşkin bala da Şamkir elindəndir. Bütün Azərbaycanımızı salamlayıram. Sağ ol. Sağ ol. Sağ ol. Öpürəm. Sağ ol.